Və hörmətli tamaşaçılar, bu günlərin bildiyiniz kimi Azərbaycanımızın çox gözəl, çox dəyərli dilbər güşələrindən biri olan qəhrəman Tərtər şəhərimizin Hüsənli kəndində arpa səfiminə start verilmişdi. Bu günlərin bildiyiniz kimi sentyabr ayının 15-idir. Arpa səfiminə start verilib. Elə traktorist qardaşımız özü də Tərtər sakinidir, Fariz qardaşımız. Fariz qardaşımız, bu səfinlə bağlı nə deyə bilərdiniz? İnşallah yaxşı olar, ruzunu verən Allahdır. Həmişə yaxşı olub, yəqin ki, indi də yaxşı olar. Xeyirli olsun. Çox sağ ol qardaş, Allah köməyin olsun, Allah balanı saxlasın. İnşallah Azərbaycanımızın uzası həmişə bax belə dolu olsun. Bir dənə çörəyimiz min olsun inşallah, Allahın köməkliyi ilə. Bu günlərin bildiyiniz kimi çəkib bunu internetə də yükləyən elə Tərtər sakini Məhidir. Abbasov Məhi Kərəmoğlu. Çox sağ olun.